Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində, Masazırın girişində, məhsurt dayanacağından yaxın məsafəsində yeni təmirdən çıxmış 6 otaqlı həyətimizi təqdim edirik. Hörmətli izləyicilər, indisə biz daxil oluq evin həyəti ilə mə evin otaqlarını sizlər tanış edək. Buyuruya bilərsiniz. Hörmətli izləyicilər, gördüyünüz kimi belə bir geniş həyət sahəsi var. Həyat yey tamət başları üzrə Evimizin xarici görünüşüdür. Gördüyünüz kimi çox gözəldir. Dizaynı maraqlıdır. Evimiz mərtəbə arası monolit betondur, tam cütbərsə tikilibdir. Hörmətli izləyicilər, evin qiyməti ilə bağlı videomuzun irəliyən digərlərində biz sizin nəzərinizə çatdıracağıq. Ən əsas odur, videomuzu sona qədər izləməyə, kanalımıza abunə olmağı unutmayın, kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Gördüyünüz kimi həyətinin giriş qapısıdır, avtomatik pulplayda olur həyatında içməli su üçün qratdır. Dəyərliz izlərlə evin giriş piləkanı ağlay daşlar üzlənilibdi. Burada qarşı tərəfdən zircəmsinli giriş qapısıdır burada. Yenidə evimizin xarici görünüşünü sizə nəzərinizə çatdıraq. Hörmətli izlərlər, evimiz kürsüdən sonra manavist betonla tikilib, mərtəbələrası da manavist betondan tam cüt daşla tikilibdi. Ev masazının düz girişində yerləşir qiyməti münasib bir qiymətdir. İndi isə daxil oluruq evin içərinə gördüyünüz kimi evin giriş dəhlizində ikinci mərtəbəyə qaldıq. Pirəkanımızdır. Pirəkanımız mərmər daşlarla üzlənibdir. Belə bir gözəl sayı var. Dəhlizin döşəməsi istiqpolla yağılıbdır. Qarşı tərəfdə burada qonaq otağımız yerləşir. Burda isə mətbəxdir və bir birinci mərtəbədə yerləşən yataq otağımızdır. İlk öncə sizləri hamam otağından tanış edək, gördüyünüz kimi. Birinci mərtəbədə yerləşən hamam otağımızdır. Hamam otağının tavanıdır bu. Burda isə yataq otağımız yerləşir. Evin hər bir otağı gün şüası tam rahatlıqla düşür. Heç bir maneə otaqların qarşısını kəsmir. Hörmətli zəcirlər, burada isə gördüyünüz kimi mətbəximiz yerləşir. Mətbəxinin tavanı dığı. Mətbəxdən divinin arxa hissəsinə keçmək üçün qapı nəzərdə tutulub. Arxadakı kombissəsi. Bax, burada yerləşir kombi aparatı. Burada qurulaşdırılacaq, gördüyünüz kimi. Və qarşı tərəfdə, hörmətli zəcirlər, burada isə manqal üçün yer nəzərdə tutulub. Gördüyünüz kimi çox gözəl, geniş belədir. Həyat evidir. Hürmətinizə əzərlik edirik, evin qiymətini nəzərinizə çatdıraq. Evimiz 135.000 manata dəyildir, razılaşacağı qiymətdə xüsusi endirim alacaq. Gördüyünüz kimi bab elə bir geniş dəhlizi var. Evdə son təmir tamamlanmaq səbəbidir. Pıvəkanın qalığı yaxın günlərdə yığılıb təhvil veriləcək. Gördüyünüz kimi burada isə 1-ci mərtəbədə yerləşir. Otağımızın qonaq otağını. Tavanı da bu. Maşhur TV-nin lap yaxın bir məsafəsindən keçir. Hörmətli izləyicilər, gördüyünüz kimi geniş, belə bir qonaq otağıdır. Evin kombi xətti çəkilib, qaz, işıq, su, kanalizasiyası qoşulubdur. İndi isə qarqax ikinci mərtəbəyə otaqlarla sizləri tanış edək. Gördüyünüz kimi ikinci mərtəbədə burda yataq otağımız yerləşir. Və yataq otağından balkona çıxış qapıdır. Burda isə bir yataq otağı da burada yerləşir. Çox geniş, işıqlı bir otaqdır. Bir otaq da burdadır. Dərləzərlər gördüyünüz kimi çox səliqəli, təmir olunub. Evin tikintisi, təmir zamanı keyfiyyətli materiallardan istifadə olunubdur. Burda isə yenə 4-cü yataq otağımızdır. Gördüyünüz kimi, burda isə 2-ci mərtəbədə yerləşən hamam otağımızdır. Telefon nömrəmizdə qeyd oldaq 070 560 4840 Fərhanın Əmrəca getdiyinizi izlədiyiniz üçün təşəkkür edirik.